Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Öz ve değerli Müslümanlar, değerli Bas Bey kardeşlerim, ilk önce özüme, sonra sizin her birinizde ucu ve büyük olan Rabbimizden hak təqvası ile qorxmağı nəsib edirəm. Həqiqətən de Allah Subhanahu ve Teala mübarək kitabında buyurur ki, sizin en hürmətiniz Allah'ın dərgahında Allah'tan en çok qorxanınızdır, yəni təqvalı olanınızdır. Təqvalı olmaq isə Rəbbimizin əmrlərini yerinə yetirmək, qadağan etdiyi şeylərdən isə çəkinməklə, uzaqlaşmaqla bu sifəti qazanmaq olar. Allah həmd olsun ki, qardaşlarım, dəvət gedir. Dəvət getdikcə də əhl-i sünnətin dəvəti, salih sələflərin dəvəti getdikcə də istər-istəməz bu dəvətin qarşısını almağa çalışan, gözü götürməyənlər də çoxdur. Bu şəkildə gördüyünüz, həmçinin o videosunda qoymuşam, indi göstərəcəm onu da sizə, Səid Fudadır. Bizdə olan bu cırtdanların, bu əşarilərin, məturidlərin xocalarındandır, xoca əfəndilərindəndir, əllərindən öpdüyü kimsədir. Elminə bağlandıqları kimsədir. Yəni bu günləri bu videomuzda biz buradan əşarilərə səslənirəm. Bu aldanmış müsəlmanlara səslənirəm. Bunların hiləsinə, bunların yalanına aldanmışlara səslənirəm. Vallahi ki, yəni ağıl sahibi üçün yetər. Yetər ki, yəni kanalımızda olan digər videolara barə baxsınlar, əşarilər barəsində görsünlər və ötən videomuzda da biz bir neçə əşari alimlərinin həyatından danışdıq, qısa da olsa. Və gətirdik ki, nə üçün? Yəni bu əşari alimləri ömürlərinin sonlarında hamısı tövbə ediblər. Niyə görə? Əgər bu əşarili doğru etiqaddırsa, Allah və Rasulun bizə öyrətdiyi etiqaddırsa, sahabələrin etiqadıdırsa, niyə görə onda bu əşarilər, bu kəlam elmi ilə məşğul olan Əbu Məani, Əl-Cüveyn olsun və yaxud da Fəxrəddin Razı olsun və yaxud da İmam Qazali olsun, niyə görə bunlar və yaxud da Əbu'l-Həsən Əşari özü olsun, niyə görə bunlar ömürlərinin sonlarında Xorasanda olan və yaxud da İraqda olan və yaxud da harası başqa bir yerdə olan qoca qarıların etiqadı üzrə ölməklərini istəyiblər Allahdan? Yəni bu, yəni sənin üçün maraqlı deyil, heç bu haqda düşünmüsən? Ey qardaşım, ey aldanmış qardaşım, yəni düşünmüsən bu haqda. Niyə görə də, yəni onlar, yəni bu əqidə, bu etiqad, əgər doğru bir etiqaddırsa, yəni bunların səsləndiyi kimi, yəni biz, əhl-i sünnə, biz belə etiqad, bizim ən doğru etiqad, yəni doğru etiqaddırsa, niyə görə bu insanlar ömürlərinin sonlarında tövbə ediblər? Öz həyatları haqqında kitablar yazanda qəlblərinin narahat olduqlarını, haqqı axtarmaq üçün daima səy göstərdiklərini xəbər veriblər. Niyə də? Yəni, heç maraqlanmayıb, namamsan bu haqda, düşünməmsən bu haqda. Vallahi ki, mən elə gəlir ki, yəni sizin bu haqda düşünməyiniz çox gözəl olardı. Və yaxud elə onların özlərinə verin. Verin onlara, qoy cavab versinlər sizə. Görə, niyə görə, yəni bir etiqad, əgər doğru bir etiqadsa, yəni bizim alimlərimiz ömürlərinin sonlarında tövbə ediblər bu etiqadda. Niyə də? Əgər bu, Allah və Rasulun bizə əmr etdiyi etiqadsa. Bu videomuzda isə, qardaşlarım, cariyə hədisi barəsində danışacaq. Daha doğrusu, bu barədə çox danışmışıq biz. Dəlillərlə, sübutlarla gətirmişik. Çünki cariyə hədisi bu əşarilərin və məhdudilərin etiqadını dağıdan bir hədisdir. Həmçinin İmam Məlik Rahiməhullahın istiva barəsində dediyi söz bunların etiqadını dağıdan, alt üst edən bir rəvayətdir. Ona görə də onlar hər bir tərəfdən çalışıblar ki, bu rəvayət barəsində nə isə bir zəif bir söz gətirsinlər. İnsanları onunla aldatmağa çalışsınlar. Vallahi ki, buradan yenə də sizə müraciət edirəm. Ey əşarilər, ey aldanmışlar, yəni bunların, bu yalancıların hiləsinə aldanmış əşarilər. Ayılmaq vaxtıdır. Mən indi qoyacağım, yəni bunların xocalarıdır da. Yəni baxın, görün bu hədisə necə izah verilir. Necə, yəni yalandan don geyindirirlər bu hədisə. Ki, təki bu hədisi zəif, uydurma, nəsə desinlər də, yəni təki səni bu hədisdən yayındırsınlar. Yəni Allah Rasulunun sallallahu aleyhi ve sellemin səhih gələn hədisini insanlara nə etməyə? Yalanla, bəzəyərək aldatmağa çalışırlar. Bu Səid Fudadır, yuxarıda gördüyünüz o cırtdan da oynan deyəm, şəkil çəkdirib. Bu cavanlığıdır, bu hədis barəsində danışır və həmçində bir neçə əşari imamlarının sözlərini qoyacaq. Dinləyin, dinləyin, danışdıqca mən də tərcümə eləyəcəm və Ответ. Во-первых, рабыня, которую спрашивал пророк, саллиллаху алейхи вассалям, как приводится в хадисе, который привел имам Муслим и имам Малик,
В главе, но не в главе единобожия, то есть акиды, а в главе спросил хозяин рабыни. Эта рабыня была не арабкой, то есть не говорила по-арабски. Eşitdiniz də dəyərli müsəlmanlar. Deməli bu hədis Səhih Buxari Müslimdə gəlir. İnsan deyir ki, bu hədis yəni əqidə bölümündə gətirilməyib. Əqidə bölümündə gətirilmə, əksinə başqa bir bölümdə zikr olunub. Və deyir ki, bu cariyə ərəb deyildi. Yəni ərəb deyildi və ərəblə danışa bilmirdi. Və həmçinin də deyir bu cariyə lal idi, lal. Yəni bunun danışdığını, yəni bunun dediyi bu şərhi mən birinci dəfə eşidirəm də. Yəni təzə bir temadır. Qulaq asın. İstoriya этого хадиса, дорогой брат, следующая. Хозяин рабыни повелел ей пасти скот. Пока скот пасся, она уснула. В это время на стадо напал волк и съел овцу и козу. Тогда хозяин рабыни разозлился и ударил ее. И она упала. После этого хозяин раскаялся в этом и хотел искупить свой проступок, отпустив эту рабыню. Но ради Аллаха он хотел отпустить верующую рабыню. И он хотел узнать, эта рабыня верующая или неверная. В одной версии, ривайте, этого хадиса говорится, что она была не арабкой, то есть не могла говорить по-арабски. А в другой говорится, что она была немой, то есть... Sahabə həmin o cariyəni qoymuşdu, onun heyvandarlığına baxırdı. Lakin yatır, canavar gəlir, heyvanları yiyir və bu da durur, qəzəblənir, ağası vurur onu. Və sonra o günahını yumaq üçün onu azad etmək istəyir. Lakin gətirir Peyğəmbər sallallahu əleyhi və səlləmin yanına ki, yoxlasın görsün bu möminə idi, yoxsa yox, müsəlmandır, yoxsa yox. Yəni indiyə kimi onun yanında saxlayıb bilmirdi də, bu müsəlmandır, yoxsa yox. Və deyir ki, bu qadın əcəm idi, əcəm. Yəni ərəb deyildi və həmçinin də lal idi, lal danışa bilmirdi. Вообще не могла говорить. Тогда он ее привел к пророку, саллиллаху алейхи вассалям, и рассказал ему о своей проблеме. И сказал, я хочу искупить свой проступок. Что мне делать, о посланник Аллаха? Вот здесь начинается основная путаница у тех, кто не может понять суть. Этот хадис... Я говорю, что Пейгамбер, саллаллаху алейхи ва саллям, яна, ки, я Расул Аллах, бах, кюр, мен дуз этмишам, йоксу, мен муну азад этмей истерим. Ва бидир, бурда артык чашкынлык баш верир. Yəni o kəslərdə ki, hansı ki bu hədisi düzgün anlamla. İndi bu hədisin düzgün anlamını bizə gətirir, izah edir. Yəni dəhşətə baxın, ha, qardaşlarım. Yəni deyir, ərəb deyildi, əcəmi idi və lal idi. Приводится в нескольких версиях. В одну из них пророк, саллиллаху алейхи ва саллям, указал пальцем на рабыню, потом указал пальцем на небо, и потом сделал рукой так. То есть, кто твой Господь? В одной версии приводятся именно эти слова. Кто твой Господь? В другой, кому ты поклоняешься? В еще одной, ты свидетельствуешь, что нет Бога, кроме Аллаха. И в зависимости от версии хадиса приводится ответ. В версии, где он указал рукой, приводится ответ, что она указывает на небо, так как она не говорит. Yəni, deyir, o danışa bilmədiyi üçün, lal olduğu üçün də, nə ilə necəsə izah etməli idi də Allah Rasuluna. Ki Allah hardadır və kimə ibadət edirsə, ona görə əli ilə göstərir görə, lal olduğu üçün. Единственный путь для человека, который не говорит по-арабски или для немого, ответить на этот вопрос, кому ты поклоняешься? Ты поклоняешься идолам, которые в Каабе, или поклоняешься Аллаху, который на небе, то есть возвышается? И она указала на небо, чтобы ответить пророку, саллиллаху алейхи ва саллям, что я поклоняюсь Аллаху, которому... Yani, bütlere ibadet etmirəm, taşlara ibadet etmirəm. Yani, bunu Allah Rasuluna izah etmək üçün həmin o lal, cariyə, onun gibi məcbur olur əli ilə göstərir ki, yani Allaha da, Allaha. Вы поклоняетесь и не поклоняюсь идолам, которые в Каабе. И описывая это, сахабы использовали разные слова. В одной версии говорится, ты свидетельствуешь, что нет Бога, кроме Аллаха. И она ответила, да. В другой версии говорится, кто твой Господь? Она ответила, Аллах. Он сказал, кто я? Она ответила, ты посланник Аллаха. И так этот хадис приводится в нескольких разных версиях. Yəni, özünüz eşidirsiniz, dəyərli dinləyici. Yəni, bu insanın yuxarıda da dayanıb, öz xocası ilə dayanıb, cırtdan. Yəni, təsəvvür edin ki,
Yəni əvvəllər dedikləri ilə sonradan dedikləri arasında uyğunluq yoxdur. Əvvəllər deyir ki, əcəmi idi, yəni ərəb deyildi. Lal idi, danışa da bilmirdi. Sonra deyir ki, Allah Rasulü sallallahu əleyhi və səlləm ondan soruşdu, başa da cavab vermədi. Sənin Rəbbin kimdir? Dedi Allah. Mən kiməm? Dedi Allahın Rasulu. Yəni bu danışa bilmirdisə, lal idisə, ərəb deyildisə, bu necə oldu Allah Rasuluna cavab verdi? Yəni bu bilmir nə danışır, ey qardaşlarım. Ya təsəvvür edin ki, bu bunların xocalarıdır. Mən burada əşarilərə müraciət edirəm. Nə subhanallah, siz bunlara necə qulaq asırsınız, qardaşlarım? Bunlar adi elementar məsələləri bilmirlər. Bu nə danışdığını anlamır. Buradan deyir əcəm idi, ərəb dilini bilmirdi. Lal idi. Buradan deyir ki, Allah Rasulü soruşdu, dedi ki, Allah dedi mən kimə sən deyir Allahın Rasulu. Yəni bu lal idisə ərəb idisə necə cavab verirdi ona Allah Rasuluna? Но если бы я не знал арабский язык или был бы немым, то ответил бы таким же образом. То есть, если бы я был немым или не говорящим по-арабски, и ты спросил бы меня о Боге, которому я поклоняюсь, то я ответил бы тебе тем же образом. И это ответ узаконен в исламской религии. Потому что пророк, саллиллаху алейхи вассалям, повелел нам поднимать руки к небу во время мольбы, дуа. И когда пророк, алейхиссаляту вассалям, свидетельствовал о единобожии, то во многих случаях поднимал указательный палец к небу. И отсюда не вытекает, что Аллах, субханаху ва тааля, находится в этом направлении, а указывает на то, что описано, то есть на единобожие. А что касается... Yəni bu svidetelstvodur. Yəni şahadət gətirməkdir. Bəli, Allah Rasulu sallallahu əleyhi və səlləm barmağını qaldırardı bu cümlə. Yəni şahid deyərdi, şahadəti gətirərdi. Lakin hədisdə belə deyil axı. Hədisdə cariyə deyir. Deyir "Eyn Allah. Allah hardadır?" Deyir "Fis səma." Allah deyir axı burada "Fis səma" sözünü deyir. Yəni səma üzərindədir deyir. Cariyə deyir orada, danışır, lal deyildi. Allahu akbar. Yəni vallahi ki mən dəhşətə gəlirəm ki, yəni bu insanlar, yəni görün Allah Rasulu sallallahu əleyhi və səlləmə qiyamət günü nə cavab verəcək. O peyğəmbər sallallahu əleyhi və səlləmin hədisi var, Hovuz hədisi. O deyir bir dəstə gəlir. Allah Rasulu onları tanınlar da Allah Rasulu. Və Allah Rasulu onları qovlayıb çıxın gedin burada. Deyir siz məndən sonra deyir, nələr etdiniz? O vallahi ki belə insanlar olacaq da, qardaşlarım. Ya təsəvvür edin ki, sən Allah Rasulu sallallahu əleyhi və səlləmin hədisini, yəni qəbul həzm edə bilmirsən. Həzm edə bilmirsən, cürbəcür bəhanələr gətirirsən ki, tək onu mən nə edim? Hədisi bəziyim, gözdən salım o hədisi. Yəni bu qədər mi çətindir sənə bunu qəbul etməyi? Əgər вопроса о суджуде, то это вопрос наивный. Я не хочу задеть тебя, дорогой брат. Просто я хочу сказать, что когда мы пытаемся найти истину в научных религиозных вопросах, то нам стоит отстраняться от подобных методов ведения дискуссий. А Всевышний Аллах Субхана ва Тааля знает лучше. Как можно правильно ответить на вопрос где Аллах? Bir o suala biz doğru düzgün şəkildə necə cavab verək? Əgər kimsə bizdən soruşurlar ki, ayn Allah. Yəni Allah hardadır? Bu sualın cavabını necə verək doğru? Yox. Sam vopros yidatsya nekorrektnym. Yəni sual özü doğru sual deyil. Ya təsəvvür edin. Bu insana bir durub deyən yoxdur ki, necə doğru deyil? Allah Rasulu sallallahu əleyhi və səlləm bu sualı verib. Yəni Allah Rasulu doğru sual verməyib onda. Потому что вопрос где не относится к Аллаху. Ибо Аллах вне места, вне пространства. Yəni bunlar anlamırlar ki, sən deyəndə ki, ayn Allah, Allah hardadır, sən Allaha məkan təyin etmirsən. Yəni. Sən Allaha harası yerləşdirmirsən. Allah Rasulü sallallahu əleyhi və səlləmin sözünü deyirsən insanlara. Потому что Имам Абу Ханифа рахимахуллах говорил в своей книге Фикху аль-Абсад, которая является достоверной книгой Имама Абу Ханифы, что был Аллах и не было ничего наряду с ним. Yəni İmam Abu Hanifa Fikhul Absad kitabında deyir ki, Allah var idi, ondan başqa heç bir şey yox idi. Yaxşı biz İmam Abu Hanifa rahimehullah Fikhul Absad Fikhul Akbar kitabında onlarla Allah Subhanahu taalanın ərşin üzərində olması barətin sözləri. Onları niyə qeddimirsən? İmam Abu Hanifa rahimehullah deyir ki, kim desə ki, mən bilmirəm Allah göydədir yoxsa yerdədir, ərşin üzərində istiva edir, o insan kafirdir deyir. Allah ərşin üzərində istiva edir. То есть не было нигде, не было места. И он сейчас есть, как он был до всего этого творения. То есть мы говорим, что Аллах Субхана тааля есть. И он существует без места, не нуждается в месте, ибо место, где это все, пространство является творением. А Аллах Субхана тааля был и будет, и это, и как ушло в хадисе Бухари, «Кан Аллаху ва лям якун шайун гайруху». Был Аллах, и не было ничего вместе с ним. И не было ничего, кроме него. Поэтому на вопрос, где Аллах, мы отвечаем, что Аллах есть
существует без места, однако этот вопрос лучше не ставить. Yani daha yaxşıdır ki, deyir ki, bu sualı verməyəsən. Yani təsəvvür edirsən, nə deməkdir bu, qardaşlar? Vallahi ki, mən bu da əşarilərə müraciət edirəm. Yəni, yaxşıdır ki, sən bu sualı verməyəsən. Yəni, nə deməkdir? Yəni, Allah Rasulullah sallallahu aleyhi ve sellem yəni, dini bilmir də. Yəni, bu çıxır da burada. Ki, Allah Rasulü sallallahu aleyhi ve sellem gərək carədən sualı verməzdi, soruşmazdı. Baxın, görün, bu da Abu Bakr Sifil hocadır, bunların hocaları gətirmişdilər. Daha doğrusu gedib orada müyünə sual cavab eləmişdilər. Cariye hadisine gelince, cariye hadisi diye önümüze sürülen hadis arkadaşlar. Şahsi kanaatim bu konudaki araştırmalarım var makam. Şahsi kanaati bu konuda araştırmaları var insanın. Sen araştırmalar bu biz neyinir? Sen sahabe değilsen, tabin değilsen, dört mezhep imamlarından değilsen, sen kimsen axı? Sen adı bir dəvətçisən də. Sən necə şəxsi kanatın ola bilər? Yəni sən hansı kanata əsasən, hansı şəxsi araşdırmaq o gələ gəldin bu nəticəyə ki, cariyə hədisi məna ilə rəvayət olunur. Kim bu sözü deyib səndən başqa? Səndən qabaq sənin sələfin var bu sözü deməkdir. Cariyə hədisi deyə bilinən hədis məna ilə rivayət edilmişdir. Birincisi bu. İslamın bütün həyat səniyyələri boyunca bir kimsənin müsəlman olub olmadığını öyrənmək üçün ona Allah nerededir deyə sorduğunu anlatan tək bir rivayet yox. Deyir ki, Allah Rasulü sallallahu aleyhi ve sellem 23 illik peyğəmbərlik dəvəti ərzində heç kəsdən onun müsəlman olması barəsində heç vaxt belə bir sual verib soruşmayıb. Bir dənə bu cariyə hədisində. Yəni demək istəyirlər ki, indi bir dəfə olub daha hadisə. Yəni necə dəfə olmalıydı? Yəni sənə görə say olmalıydı, 3 dəfə, 4 dəfə, 5 dəfə soruşulmalıydı. Ondan sonra sən iman gətirəcəksən ona. Cariyə hədisi de mana ilə rivayət edilmişdir. Çünki bir rivayətdə Efendimiz ona Rabbin kim deyə sormuş. Var. Efendim, ben kimim diye sormuş. Dolayısıyla mana ile rivayet edildiği çok açık cariyə hədisi. Bukhari'de var, Bukhari'de yok, Müslim'de var, başkalarında var. Tamam da Bukhari'de de olsa, Müslim'de de olsa mana ile rivayet edilmiş hadisler yok. Çok. Bunun size bir tek örneğini vermek isterim ama çok uzun gider. Aslen kalanda kardeşlerim. Allah Resulü sallallahu aleyhi ve sellem həmin o cariyədən, o cariyə lal deyildi, ərəb idi. Çünki cavab verdi, Allah Resulü soruşdu ki, mən kiməm? Dedi ki, sən Allahın Resulü. Allah harada dedi ki, fiss sama, sama üzərində. Allah Resulü ondan şəhadəti soruşur. Ona görə deyir ona. Ki onu azad elə, bu möminədir. Allah həmd olsun. Yəni özünüz eşitdiniz, özünüz dillədiniz. Yəni bunların nə qədər avam, nə qədər cahil olmalarını, qardaşlarım. Yəni bunların xocaları, bunların dəvətçiləri, öndə gedənləri əgər bu halda, bu durumdadılarsa, görün bu cırtdanlar hansı vəziyyətdədir? Hələ bunlar bizi nə onadır, söhbətə çağırırlar. Gəlin, söhbət eləyək, debat eləyək, görək kim üstələyəcək. Çıxın bunları, bu barədə insanlara məlumat verin. Çıxın bu barədə insanlara məlumat verin. Ona görə deyək, əşarilərə, buradan o aldanmışlara müraciət edirəm. Allah ayılmaq lazımdır. Ayılmaq. Sonra gec olacaq artıq. Allah subhanahu taala bizə eşidib faydalanlardır. Allah'a emanet olun. Əs-səlamu aleykum.